Mən bir gün əsker oldum ki düşmənin üzümə baksın. Qoruyurdum vətənimi ki Azərbaycan rahat yatsın. Mən bir gün şəhid oldum ilk gəldikdilər daşdan. Sona qədər ağlayan olmadı tək anamdan başqa. Hər kəsə isə boyun haqqı batar tavlan olar. Buyurubdur bu cürnə şəhidlərin şahı olan Əli yan Vəli yollar. Əlidir danışan Quran. Hüseyin İbni Əlidir şəhidlərin şahı olan. Ah, vay, vay, yan.